Satılmadan tələsin gəlin, çünki bu ərazidə bu qiymətlə bir daha ev inanmıram ola. Sizlərə 5 otaq, 200 kvadrat metr sahəsi olan xarici görünüşü qabançıq daşlarla üzlənilmiş və evimiz bütövlüklə izolyasiya olunubdur. Deməli, tavan hissəsindən əlavə, yəni krişadan əlavə evimiz dörd tərəf suvanıb və əlavə izolyasiya olunub. Həyətyanı sahəsinə bir neçə avtomobil daxil etmək olar. Deməli, evimizin giriş qapısı gördüyünüz kimi bir daha vurğulayıram. Bu ərazidə bu qiymətlə ikinci bir ev bir daha çətin tapılar. Qiymət təklif olunur sizlər üçün 174 min manatla, təbii ki, real alıcılarla qiymətdə razılaşmaq olacaq. Otaqlarımızı bölən dəhliz, sağ hissədə yerləşən qonaq otağımız bax TV stendinə kimi yığılıbdır. Üzbəüzündə yerləşən mətbəx. Nəzərinizə çatdım ki, mətbəx, sanitar qovşaq, dəhliz istipoldur. Mebel arası döşənilib. Yataq otağı, sanitar qovşaq. Mərtəbə arası monolit betondur, pilləkənimiz betondur, üstü mərmər daşlarla döşənilibdir. Bu yataq otağımızın gördüyünüz kimi addelni sanitar qovşağı. Daha bir yataq otağımız. Masazır qəsəbəsi, zəng vurun 070 330 90 nömrəmlə əlaqə saxlayın.